amma Zelenski dəndə bizə bir irad var idi. İrad deməyim amma belə yüngülvari bir, eee, bir, eee, irad deyil də ondadır amma yüngülvari bir, eee, gözlədiyini ala bilməmək. Xatırlayırsınız, yəni hə, Zelenskinin açıqlamaları bir qıraçıqlamalar, balanslı açıqlamalar deyil. Almaniya ilə bağlı bəl, açıqlamaları düzəltə olarla münasibət. Bir çox məsələlər var ki, dövləhər bir dövlətin öz marağı var. Mən öz dövlətimin marağını birinci düşünürəm Hı -hı. və ikinci növbədə də başa düşürəm Ukraynanın mübarizəsinin mahiyyətini. Amma mən ə, birinci növbədə ə, hər halda Qara Qabağ işğal altında olanda Ukrayna gəlib bizim əvəzimizdən döyüşmədi ki? Hı -hı. Yenə yəni, də görürük ki, biz hər kəs öz problemini birinci həll etməlidir, amma eyni zamanda da insanlıq var, bəşəri dəyərlər var, insan hüquqları var. Hə bir kontekstdə də biz başqa ölkələrə də öz dəstəyimizi veririk. Ümumiyyətlə biz çalışmalıyıq ki, mən hesab edirəm ki, ə, Türkiyə ilə münasibətlərimiz yüksək səviyyədə, Rusiya ilə normal münasibətlərimiz var. Ukrayna ilə də ə, yüksək səviyyədə münasibətimiz var. İranla da münasibətlərimiz o xırda məsələləri bir kənara qoyub bölgədə hər hansı bir konflikt yaşanmaması üçün ə, normal səviyyədə daşımalıyıq, aparmalıyıq, yolu çəkməliyik, bir yerdə bölgənin iqtisadi inkişafına birlikdə hərəkət etməliyik. Çünki ə, birisi bu bölgələrdə belədir, bir dövlətin o biri ilə münasibətinin pozulması bölgənin aurasını pozur. Bir Ermənistan, bir Gürcüstan, Azərbaycan hamısının rahatlığını pozub. İndi bu sülh müqaviləsi bağlansa, müəyyən məsələlər qaydaya düşsə Yə bundan qazançı çıxan kim olacaq? Erməni də evində rahat yatacaqdı. O da o fikirləşir. İstənilən vaxt bir, bir, bir yenə övvəlhəşi, adətə uyğun addım atacam. Azərbaycan yumruğunu başıma çırpacaqdı. Yəni kim istəyir ki, öz övladı müharibədə ölsün. Kim istəyir müharibə şərtlərində yaşasın, həyəcan içində yaşasın. Budur reallığımız. Ona görə də bizim, yəni Zelenskin qınaması, nə bilim kiminsə bizə oradan Mükşif. həvəsləndirməsi, kiminsə bizi fədakarlıq tələb eləməsi. Bunlar boş şeylərdir. Hər kəs öz birinci evinin tüstüsünün necə çıxacağını təmin etməlidir. Əs sonra başqa ə, evlərdən ə, demək tüstünün necə çıxacağına Hı -hı. Ə, köməkli eləməli ki, onun da sobası yansın, yeməyini bişirsin. Budu